cezende de emri şeriatinde tutacağımın istifadeleri cezirim. Mədəmdən kəskin qanıxmayla əməliyyat olunmuşam, arağımı çıxardırlar. Hər iki böyrəklərimdən əməliyyat olunmuşam. Kanalımıza müraciət edən İkram Qurbanov bildirir ki, o xəstəliyi ilə bağlı 2014-cü ildən 2-ci qrup əlil olaraq təqaüd alırdı. Lakin 2021-ci ilin aprel ayından onun təqaüdü dayandırılıb. O bununla bağlı yenidən müraciət etdikdə isə ona imtina cavabı verilib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun əlilliyinin bərpa edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 2014-cü ildən 2-ci qrup əlilərim, 2021-ci ildə aprel ayında mənim əlilliyimi dayandırırlar, pensiyamı kəsirlər. Vəziyyətim də belədir. Hər iki diz oynağımda 4-cü dərəcəli deformasiya olunmuş artrioz, sklerozlaşmış artrioz vardır. Yeriyə bilmirəm, ağrılardan gəzə bilmirəm. Oturaq həyatı tərzi keçirirəm. Gəzəndə də ev şəraitində tutacaqdan istifadə edilir, gəzirəm. Mədəmdən kəskin qanıxmayla əməliyyat olunmuşam, qalağımı çıxardırlar. Hər iki böyrəklərimdən əməliyyat olunmuşam. İşləmə qabiliyyətim yoxdur, işdən də xəstə olduğuma görə 3 ildir məni uzaqlaşdırırlar. Heç bir yerdə də mən işləyə bilmərəm, mənə götürməzdir. Bütün bunlara baxmayaraq, mən bir neçə dəfə forma işləsə 8 araşı hazırlayıb, bir təkə göndərmişəm, əlilərin rehabilitasiya və tibbi ekspertiza mərkəzində göndərmişəm. Qarəsində də hər bir göndərəndə də bir bəhanə ilə mənim sənədlərimi imtina alında geri qaytarırlar. Bir dəfə yazırlar ki, MRT müayənəsi yoxdur, MRT-dən çağırmam. MRT-dən kağız almışam, diz oynaqlarımı MRT-dən keçirtmişəm, neftçilər xəstəxanasında. Gülüs demək orada təsdiq edirlər ki, həqiqətən mənim hərəkət qabiliyyətim yoxdur, işləyə bilmərəm. Yeriyə bilmərəm, kəskin ağrılar var dizimdə. Təzədən göndərmişəm, təzədən atqaz gəlib, yazdılar ki, travmatoloji institutuna, real travmatoloji institutu təsdiq edib ki, mənim hər iki diz oynağımda 4-cü dərəcələr deformasiya edilmiş, kəskin ağrılı, yerimə qabiliyyəti dayandırılmış, səlindən tutaraq çətin halda olaraq gəzir, təsdiq edilir, kəskin ağrılar var, deformasiya olunur, qırıldaqlar tam yeyilib. Təzədən göndərmişəm, indi yazımlar ki, mənə güya əlavə müalicələrə ehtiyac var. Əlavə müalicə gedib 21 növrə Birləşmiş Şəhər Xəstəxanasında əlavə müalicə almışam. Baxmayaraq ki, bu müalicənin heç bir əhəmiyyəti yoxdur mənə. Demək olar ki, dünya səviyyəsində 4-cü dərəcəli artrioz müalicə yoxdur. Yalnız ortoplastik əməliyyat aparılmalıdır. Bütün bunları da həm travmatoloji institutu, həm MRT məndə təsdiq edir. Ki, həqiqətən də məndə vəziyyət belədir. Məndə tibbi sığortanın hesabına ortoplastik əməliyyat aparılmalıdır. 21-ci ildən də, aprel ayından da mən Bakı şəhəri üzrə tibbi sığorta fəaliyyətə başlayandan tibbi sığortaya müraciət eləmişəm və mənə cavab gəlir ki, gözləmək lazımdır. Haçan o sürətin gələndə səni çağıracaq. Bir ildir mənə elə o sürək gəlib çatmır. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Qurbanov İkram Məhərrəm oğlunun əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, göndərişdə vətəndaşın xəstəliyinin ekspertiza üçün zəruri olan göstərici qeyd olunmayıb. Həmçinin ixtisaslaşmış müəssisədə keçirdiyi müayinələr də yetərli deyil. Bu səbəbdən də ona elektron sistem üzərindən imtina qərarı verilib. Buna baxmayaraq 30 mart 2022-ci il tarixində Vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Tibbi Sosial Ekspert Komissiyasının eksperti tərəfindən bu dəfə əyani şəkildə daha ətraflı müayinə olunaraq vəziyyəti qiymətləndiriləcək deyə mətbuat xidmətindən bildirilib.